Her çengden əziyyət çəkən əməkdar artist Tünzalə Əliyeva ikinci dəfə saçlarını qırxdırıb. Bu barədə aktrisa Instagramda məlumat verib. O, həyat yoldaşı ilə fotolarını paylaşaraq ikinci dəfə saçlarını qırxdırmaq məcburiyyətində qaldığını qeyd edib. İnşallah üçüncü dəfə qırxmaq məcburiyyətində qalmayacam. Gözəl həkimlərimin sayəsində sağalacam. Dualarınızı əskik etməyin. Qeyd edək ki, Topbuş bacı ləqəbli aktrisa uzun müddətdir xərçəngdən əziyyət çəkir. Şiş əvvəl aktrisanın uşaqlıq yolunda idi. Hazırda isə sənətçinin böyrək damarlarına yayılıb. Allah şəfa versin.